Salam, Kanal 13-in efirində xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Azərbaycanlı azərkeşlər erməni təxribatçılarının dərsini verdilər. Bakıda marşrut avtobusu qadın piyadanı vuraraq öldürüb. Əli Kərimlinin apellyasiya şikayəti ilə bağlı məhkəmə qərarı elan olundu. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Əli Kərimlinin apellyasiya şikayəti ilə bağlı məhkəmə qərarı elan olunub. Dekabrın 13-də Bakı Apellyasiya Məhkəməsində AXÇP sədri Əli Kərimlinin 2500 manat cərimələnməsi barədə məhkəmə qərarından apellyasiya şikayətinə baxılıb. Dekabrın 13-də Bakı Apellyasiya Məhkəməsində AXÇP sədri Əli Kərimlinin 2500 manat cərimələnməsi barədə məhkəmə qərarından apellyasiya şikayətinə baxılıb. Məhkəmədə Əli Kərimli özü iştirak etməyib. Vəkili Fuad Ağayev çıxış edib, deyib ki, noyabrın 17-sində Əli Kərimlinin saxlanması qanunsuz olduğu kimi onun haqqında məhkəmə qərarı da əsassızdır və ləğv olunmalıdır. Müdafiəçi bildirib ki, Əli Kərimli icazəsiz yürüyüş təşkilində günahlandırılır, lakin həmin gün onun özü və başqa cəbhəçilər yürüyüş keçirməyib. Onlar Milli Dirçəliş gününün 30 illiyi ilə əlaqədar Şəhidlər Xiyabanı ziyarət etmək istəyiblər. Bu isə yürüyüş kimi təqdim oluna bilməz. Fuad Ağayev məhkəmədə Şəhidlər Xiyabanı ətrafında olan video müşahidə kameralarının görüntülərinin alınıb, araşdırılması barədə vəsadət qaldırıb. İnzibati Xətalar Məcəlləsinin 65.4.6 maddəsində göstərilir ki, inzibati xəta yeri video müşahidə altındadırsa, şəxsin o görüntüləri əldə etmək hüququ var. Bu, birbaşa hüquqdur. Əgər Əli Kərimli inzibati xətaya yol veribsə, bu aydın görünəcək, yaxud da bilinəcək ki, polis qanunsuzluq edib. Hakim Qədim Babayev vəsadəti təmin etməyib. Vəkilin çıxışı başa çatdıqdan sonra bir dəqiqəlik müşavirədə olan hakim geri qayıdaraq Əli Kərimli haqqında qərarın qüvvədə saxlandığını, apellyasiya şikayətinin təmin olunmadığını elan edib. AXÇP-dən bildirilib ki, Əli Kərimli bu məsələni Avropa İnsan Haqları Məhkəməsinə çıxarmaq niyyətindədir. Əli Kərimli noyabrın 17-sində Milli Şuranın sədri və üzvləri cəbhəçilərlə birlikdə Şəhidlər Xiyabanı istiqamətinə gedərkən Milli Məclisin binasının yaxınlığında saxlanıb. Onlar Səbail rayonu polis idarəsinə aparılaraq qanunsuz yürüş etməkdə ittiham olunublar. Saxlanıların əksəriyyəti buraxılsa da Əli Kərimli və daha 11 nəfər 2 gün sonra noyabrın 19-da Səbail rayon məhkəməsində hakim qarşına çıxarılıb. 3 nəfərə 20 sutka inzibati həbs cəzası verilib, qalanlar isə 400 min manat arasında cərimələnib. Bakıda marşrut avtobusu qadın piyadanı vuraraq öldürüb, hadisə metronun Koroğlu stansiyası yaxınlığında baş verib. Bakıda marşrut avtobusu qadın piyadanı vuraraq öldürüb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Belə ki, dekabrın 13-də saat 18 radələrində paytaxtda Nizami rayonunun Heydar Əliyev prospektində Bakı şəhər sakini Bəhruz Şükürovun idarə etdiyi Daiwa markalı xətt avtobusu paytaxt sakini Hürü Əliyevanı vurub. Nəticədə xəstəxanaya yerləşdirilmiş qadın orada dünyasını dəyişib. Nizami rayon polis idarəsi tərəfindən araşdırma aparılır. Hadisə metronun Koroğlu stansiyasının avtobus dayanacağına baş verib. 58 yaşlı Şükürov Bəhruz Əli Babaoğlunun idarə etdiyi 173 sayılı marşrut xətt üzrə hərəkət edən Daiwa markalı avtobus 1960-cı il təvəllüdlü Hürü Cəlal qızı Əliyevanı vurub. Yaralı 3 sayı şəhər klinik xəstəxanasına yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq Əliyevanın həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Cinayət Məcəlləsinin 263.2-ci maddəsi ilə cinayət işi başlanılıb. Qeyd edək ki, dünyasını dəyişən Hürü Əliyeva metronun Koroğlu stansiyasında xadimə işləyirmiş. Avropa Liqasının qrup mərhələsinin son turu çərçivəsində keçirilmiş Arsenal-Qarabağ maçının sonunda baş verən erməni təxribatı Emirates Arenada və oyundan sonra stadion ətrafında gərgin vəziyyətin yaranmasına yol açıb. Avropa Liqasının qrup mərhələsinin son turu çərçivəsində keçirilmiş Arsenal-Qarabağ maçının sonunda baş verən erməni təxribatı Emirates Arenada və oyunda sonra stadion ətrafına gərgin vəziyyətin yaranmasına yol açıb. Oyunun keçirildiyi meydana əlində qondarma Dağlıq Qarabağ Respublikasının bayrağını tutan erməni azərkeş çıxıb. Stadionun mühafizəçiləri dərhal onu meydandan kənarlaşdırıblar. Bundan sonra sosial şəbəkələrdə azərbaycanlı azərkeşlərin stadionu tərk edən erməniləri əlaqə saldığını, xüsusilə qondarma rejimin
bayrağını daşıyan erməni azarkeşlərdən birinin ünvanı təhqir və məsxərə dolu ifadələr işlətdiyini görmək olur. Onlar deməyə söz tapmayıb, qorxularını sakit şəkildə yollarına davam ediblər. Qaçın burdan deyə Azərbaycanlı azarkeşlər car çəkiblər. Öz növbəsində Qarabağın baş məşqçisi Qurban Qurbanov qeyd edib ki, belə hərəkəti yalnız qorxaqlar edir. Bu hərəkəti edən adam qorxub sonra qaçmamalı idi. Yalnız qorxaqlar bir addım atıb, sonra isə qaçırlar deyə o bildirib. Xatırladaq ki, Arsenal Qarabağ oyunu meydan sahiblərinin 1-0 hesablı qələbəsi ilə başa çatıb. Qarşılaşmanın 16-cı dəqiqəsində Aleksandr Lakazitin vurduğu qol oyunun taliyyəsidir. Yalla yalla! Ay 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 ay! Fucking kardeşim! Fucking Balkan! Fucking Armenia! Fucking Armenia! Fucking Armenia! Fucking Armenia! Dekabrın 13-də Azərbaycanın İndoneziya, Filippin, Timor-Leste və Singapur respublikalarında fövqəladə və səlahiyyətli səfiri Tamerlan Qarayev geri çağırılıb. Prezident İlham Əliyevin sərəncamına əsasən Tamerlan Qarayev Cənub-Şərqi Asiya Dövlətləri Assosiasiyası yanında daimi nümayəndəsi vəzifəsindən azad olunub. Dekabrın 13-də Azərbaycanın İndoneziya, Filippin, Timor, Lassi və Singapur respublikalarında fövqəladə və səlahiyyətli səfiri Tamerlan Elmaroğlu Qarayev geri çağırılıb. Prezident İlham Əliyevin sərəncamına əsasən Tamerlan Qarayev Cənub-Şərqi Asiya Dövlətləri Assosiasiyası yanında daimi nümayəndəsi vəzifəsindən azad olunub. İlham Əliyevin başqa bir sərəncamı ilə Tamerlan Qarayev Azərbaycanın Litva Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib. 66 yaşlı Tamerlan Qarayev Azərbaycan Ali Soveti sədrinin keçmiş müşaviridir. O, əvvəllər Azərbaycanın Çində və Hindistanda fövqəladə və səlahiyyətli səfiri olub. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu dekabrın 14-də Bakıda Rusiyalı həmkarı Lavrovla keçirdiyi görüşdə müzakirə olunan məsələləri açıqlayıb. Çavuşoğlu deyib ki, rəsmi Ankara ilə Moskva arasında əməkdaşlıq davam edir. Qarşılıqlı şəkildə iki ölkə arasında mövcud viza rejiminin ləğvi, konsulluq kimi daimi məsələlər əsas müzakirə mövzusu olub. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu dekabrın 14-də Bakıda Rusiyalı həmkarı Sergey Lavrovla keçirdiyi görüşdə müzakirə olunan məsələləri açıqlayıb. Çavuşoğlu deyib ki, rəsmi Ankara ilə Moskva arasında əməkdaşlıq davam edir. Bizim bir sıra birgə layihələrimiz var. Qarşılıqlı şəkildə iki ölkə arasında mövcud viza rejiminin ləğvi, konsulluq kimi məsələləri nəzərdən keçirdik deyə Türkiyənin Xarici Siyasət İdarəsinin rəhbəri vurğulayıb. Çavuşoğlu bildirib ki, Lavrovla Suriya və bölgəyə dair bəzi məsələlər də müzakirə edib. Xarici İşlər Nazirliyinin başçısı deyib ki, Türkiyə və Rusiya prezidentləri Rəcəb Tayyib Ərdoğanla Vladimir Putin müxtəlif məsələlərlə bağlı tez-tez müzakirə aparır. Sergey Lavrovla prezidentlərin yeni görüşünün təşkil olunması, Kerç boğazındakı hadisənin yaratdığı problemlərin həllini də müzakirədən keçirdik. Dekabrın 25-də İskəndər Həmidovun təklifi ilə müxalifətin birliyi adlı toplantı keçiriləcək. Ağ Partiyanın başqanı Tural Abbaslı deyir ki, bütün müxalif partiyaların bir araya gəlməsinə çoxdan ehtiyac vardı. Tural Abbaslının fikrincə, müxalifətin bir araya gəlməsi insanlara stimul verəcək. Bilirsiniz, bu İskəndər bəyin təklifi düşünürəm ki, zamanda və yerində verilmiş təklifdir. Çünki belə bir sosial sifariş var cəmiyyətdən birliklə bağlı və artıq bu sifarişi ignor eləmək olmaz. Yəni, kimsə qolunu sirməli, bu işlərə girişməli idi və İskəndər bəyə də təşəkkür edirəm ki, bu yaşında, bu sağlamlığının bu vəziyyətində bu işi öz üzərinə götürdü. Mən düşünürəm ki, indiki məqamda vətən millət uğrunda, Azərbaycan uğrunda nəsə etmək istəyən partiya rəhbərləri və yaxud da təşkilat sədrləri ora dəvətli olunan, istənilən adam canla başla orada iştirak eləməlidir və birliyin alınması üçün əlindən gələni etməlidir. Əks təqdirdə yenə mənəm mənəmlik olacaqsa, yenə mən digərindən böyüyəm, digər məndən kiçikdir kimi bayağı söhbətlər gedəcəksə, 1-25 ildə Əliyevlər hakimiyyətdə qalacaq və biz 1-25 ildə insanlarımızın belə deyək də bu ağır vəziyyətdə yaşamasına səbəbkar olmuş olacaq. Odur ki, hər kəsi məsuliyyətə çağırıram və özüm şəxsən
mən bu tədbirdə iştirak edəcəm və bir daha qeyd edirəm, İskəndər bəyin bu təşəbbüsünə çıxış etdiyi üçün təşəkkürümü bildirirəm. Bilirsiniz, burada birləşmə ondan getmir ki, partiyalar resurslarını birləşdirəcək və böyük bir güc əmələ gələcək. Çünki bir gün hamımız bilirik ki, müxalifət, özünə müxalifət deyən kəsimin bütün resurslarını yıxsaq belə, hakimiyyətin resursları yanında çox cılız qalar. Ancaq burada, baxın, bütün liderlərin, müxalifət təşkilatlarının bir araya gəlməyi insanlara stimul verəcək və daha geniş o narazı elektorat deyilən bir kəsim var. Onlar aktivləşə bilər, onlar prosesə qoşula bilər. Yəni, onların prosesə qoşulmasına təmin eləmək üçün bu birlik lazımdır. Yoxsa, hə, gəlin adamlarımızı yığaq, güc olaq deyə yox. Yəni, o insanların bir bəkləntisi var, bir gözləntisi var. O gözləntilərə cavab verib, o narazı elektoratı aktiv elektorata çevirmək üçün faydalı ola bilər. Və mən düşünürəm ki, insanlar əgər dünənə qədər bir-birinə əleyhinə danışan liderlər qol-qola görsələr, eyni cəbhədə görsələr, bu daha böyük stimul verər və təbii ki, aktivlik də artar və real nəticələr də əldə eləmək mümkün olar. Keçən həftə şəhid ailələrinin aksiyası zamanı həbs olunan Toğrul Qarayevin bugün apellyasiya məhkəməsi keçirilib. Hakim Toğrulun 30 günlük həbs müddətini 15 gün azaltmaq qərarı verib. 15 gün, yarı gün yerləşdi, 15 gün. Böyük cinayət eləyib, ərzənin deyil, cavabın nahaq qalmağa gedib. Gözləyin, məktubun cavabı evə gəlməli. Səbəb nə göstərir həbs olunmağına? Səbəb göstərir ki, güyanmış bunu 535.1. Əslində, bu polisə müqavimət göstərməyib. Əslində, biz onları tuturmalıyıq ki, polis olmaq, o paqon daşımaq o demək deyil ki, mən kim istəyirəm maşına qoyub, şəxsi maşınımı da apara bilərim. Dövlətimiz demokratik dövlətdir, dövlətdə yaşayırıq. O harada görünüb ki, şəxsi mülki partada, gəl kimi istəyirsən, bu qoltuğan götürür, sən haradasan, sən nə iş görürsən? Belə çıxı ki, nə istəyirsən eləmək olar da, paqonun varsa içəridə, paltarın altında paqon daşıyırsan, sən nə eləmək? Bu düzgündür. Biz dövlətimizi bəyan edirik, dövlətimizdə yaşayırıq, gündən baş verdi. Demokratik ölkədə yaşayırıq. Biz tələb edirik ki, uşağa düzgün qərar qəbul olunsun. Məhkəmənin hakimi kim idi? Hakim Əmir Ömərov, səhv eləmirəmsə, Əmir Ömərov idi, vəkilimiz də Rəhim idi. Heç məni qanı eləmədi, nə vəkilimin sualları məni, cavabları məni qanı eləmədi, nə hakimin. Vəkil özünü tutmuşdu, yoxsa dövlət tərəfindən verilmişdi? Özümüz tutmağı tutmuşduq, söhbət ondan getmir. O, əslində, o əl çəkməməli idi, elə şey olmamalı idi. Mənim uşaqım heç bir iş görmür. Ki, bundan sonra bax belə gəzədiyim, demirəm. Aksiyalar davam edəcək, yoxsa yox? Necə? Aksiyalar. Biz aksiyamızı davam edəcək, aksiya deyəndə biz aksiya eləmirdik. Biz gedirdik ki, pulumuzu istəməyə, 11 minə prezidentimiz əmir verib, verilən əmir yerinə getirilsin. Biz artıq söhbət eləməmişik. Əmir verdiyi əmri bizə yerinə getirsinlər, bizim pulumuzu versinlər, qaytarsınlar. İndi ki, belə oldu, bizi 11 mindən qabaq, bizi Toğrulun azadlığı maraqlıdır. Biz azadlığımızı da istəyəcəyik, Toğrula azadlıq da istəyəcəyik. 11 minimizi də həmişə davam elətdir. Bir nəfərimiz qalana qədər bizim mübarizə aparacaq. Dövlətimizin verdiyi qərar yerinə getməlidir. Bugün autizmdən əziyyət çəkən uşaqlara həsr olunmuş Bitməyən Ümid filminin təqdimat mərasimi olub. Tədbirdə ictimaiyyət nümayəndələri, incəsənət xadimləri və media nümayəndələri iştirak edib. Film qonaqlara təqdim olunub və böyük maraqla qarşılanıb. Bugün autizmdən əziyyət çəkən uşaqlara həsr olunmuş Bitməyən Ümid filminin təqdimatı olub. Film festivalı 2018 mükafatına layiq görülmüş bu film, autizmdən əziyyət çəkən uşaqların və onların ailələrinin yaşadıqları çətinliklərdən bəhs edir. Tədbirdə ictimaiyyət, incəsənət və media nümayəndələri iştirak edib. Təşkilatçılar tədbirlə və filmlə bağlı təəssüratlarını bölüşüblər. Xalq artisti Fidan Hacıyeva, Rifah Qol Psixoloji Rehabilitasiya və Nitq İnkişafı Mərkəzinin rəhbəri, filmin ssenari müəllifi Vüsalə Səfərəliyeva cəmiyyətə mesajlarını çatdırıb. Film qonaqlara təqdim olunub və böyük maraqlı qarşılanıb. Bugün bura yığışma səbəbimiz autizmdən əziyyət çəkən uşaqlarımızın həyat tərzini, valideynlərinin yaşadıqları çətinlikləri, üzləşdikləri problemləri işıqlandırmaqdan ibarət idi. Və bugünkü tədbirimizdə gələn qonaqlarımız, valideynlərimizə hər birinə dərin təşəkkürümü bildirirəm ki, bugünkü gündə bizlərlə bərabər oldular. Həmçinin bizim bu Bitməyən Ümid filmimiz Azərbaycan Ailəsi Film Festivalı 2018-də qiymətləndirilərək, yəni yer tutmuşdu.
O səbəbdən dolayı biz də bugün düşündük ki, onu təqdimatını keçirdik. Və filmin əsas mövzusu autizmlə əziyyət çəkən uşaqlar, onların ailələri və yaşadıqları çətinlikləri işıqlandırmaqdan ibarətdir. Mən düşünürəm ki, bu filmlə cəmiyyətimizə mesaj olaraq onu verə biləcəyik ki, cəmiyyətimiz yəni doğru aspektdən artıq yanaşacaq bu məsələlərə. Autizmlə əziyyət çəkən uşaqların da bizlər kimi bu dünyada eyni mühitdə yaşamaq hüquqları, haqları vardır ki, onlar nə dəli, nə şizofren xəstələri deyillər. Onlar sadəcə olaraq fərqlidirlər və onlara düzgün münasibət göstərərək onları cəmiyyətə alışdırmaq mümkündür və gələcəkdə onların qabiliyyətlərini inkişaf etdirərək öz təminatlarını ödəyə bilmə imkanlarına malikdirlər. Mən inanıram ki, bu filmimizlə biz cəmiyyətimizə doğru mesajımızı vermiş olacaq. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah eyni saatda görüşmək ümidilə. Hələlik.